Hər nə qədər qarşı çıxanlar olsa da müharibə uzandıqca Qərbin Ukraynaya yardımları davam edir. Almanya hökuməti gələn il Ukraynaya hərbi yardımı 4 milyard avrodan 8 milyard avroya çatdırmaq niyyətindədir. Bu barədə Bild qəzeti Almanya Müdafiə Nazirliyindəki mənbələrinə istinadən məlumat yayıb. Xəbərə görə Almanya Maliyyə Nazirliyi 2024-cü ilin dövlət büdcəsində Ukraynaya hərbi yardım üçün ilkin olaraq 4 milyard avro ayırıb, daha sonra Nazirlər Kabineti əlavə 4 milyard avro da ayırmağa qərar verib. Bundestagın Büdcə Komitəsi müvafiq dəyişiklikləri gələn həftə nəzərdən keçirəcək.